İngiltərə, Fransa gəlir Azərbaycan sərvəti yığıb aparır. A burada bizə Azərbaycanın işığını vermirlər bizə. Tərtərin kökətmə birliyində çalışan bir qrup sakinə yeni binada ev verilib, lakin onların sevinci uzun çəkməyib, çünki onlara ev verildikdən sonra maldarlıqla məşğul olduqları ərazini də tərk etmələri tələb olunub. Qazancılarını yalnız bu təsərrüfatdan əldə edən sakinlərin ərazini tərk etmədiyini görən qurumlar onların elektrik enerjisi ilə təminatını dayandırıblar. Çətin vəziyyətdə olan sakinlər ölkə başçısına müraciət edərək kömək istəyirlər. Qazyan kənd kökətmə birliyində 98-ci ildən biz orada məskunlaşmışıq. Orada mən məktəbə getmişəm, məskəri orada getmişəm. Biz orada yəni bütün xeyrimiz, şərimiz hamısı orada olubdur. Bir dədə baba yurdu kimi olubdur yanımızın üçün. Biz orada yəni məskunlaşmışıq. Orada heyvandarıqla, əkin, səhvinlə, təsərrüfatla, hər şeylə məşğul olmuşuq. 19 saylı bir niyə köçürdülər bizi müəllim. Orada dedilər ki, siz buradan köçürüləndən sonra sizin təsərrüfatınız, maldarlığınız burdan köçürülməlidir. Yəni mümkün deyilsin burada yaşamaq. Yaşadığımız yerdən. Bizi köçürmək istədikləri müddətdə gördülər ki, biz oradan köçmək istəmirik. Biz evi götürdük. Həmin müddətdə köçmədikdə gəldilər işığı, suyu hamısını kəsdilər müəllim. Hal-hazırda müəllim biz burada qalırıq. Yəni 300-400 manata qədər pul alırıq. 60 manat mən özüm çörək pul alıram. Üzr istəyirəm. Yoldaşım yerli də uşaq balacada çörək pul alınmır. Mən özüm 60 manat çörək pul alıram. Bir də ki, yəni uzaq başı bizim gəlirimiz 300-400 manatdır. Ana, heç bir cürə dolana bilmirik. Uşaq yəni ayda bir dəfə, iki dəfə Bakıya həkim aparıram. Dolana bilmirik. Yəni çox çətinliklə, çox çətin, həddindən artıq. Anamın 75 yaşı var, burada qala bilmir. Orada da bina evində qala bilmir, bəli. Orada da şərait yoxdur. Orada da qala bilmir, gedir, su yox, işıq yox, çətin vəziyyətdir. Çox çətin vəziyyət. Nə də bizim heç bir cürə imkanımız yoxdur ki, biz nəsə bir iş görək. Bu ərazidə müəllim, zavod yox, fabrik yox, bax bu ərazidə. Heç bir iş yeri yoxdur. Biz burada, biz tifarı yiyək, nə işlə məşğul olaq, neyiniyək biz? Heç bir iş yoxdur bizim üçün. Tələb verir ki, bizim işığımızı versin. Yəni burada təsəbb, bizim prezidentimiz qərar verdi ki, heyvandarlığı artmaq üçün. Biz heç prezidentdən heç yerdən bir kredit almadan yəni öz heyvanlarımızı saxlayırıq da. Yəni özümüzü inkişaf elətdiririk. Amma bizə imkan vermir. Tərtər rayonunda yoxdur bizə. Ki biz dolanaq. Hələ taydı deyir ki, apar damazlığın kəs. Belə yaşamaq olar Tərtərin göl insan belə üzr yaşayar. Buranın icra hakimiyyəti, nə bilim, belə işıqdır, xarş edirik. Qoşulsun, hər ayda pulun ödəyəcəyimiz. Bələdiyyə hamısı töküldü ki, ev verilib xətlər doğramazsınız. İndi burada el evlər var, ev verilməyib, onların işığı yanır. Aha. Biz də yalvardıq ki, dolana bilmirik də, evlə iş bitmir. O işıq qoşulsun, biz də hər ay pulumuzu ödəyək. Deyir ki, yox, mümkündür. Reyvanlar İngiltərə, Fransa gəlir Azərbaycanın sərvəti yığıb aparır. A burada bizə Azərbaycanın işığını vermirlər bizə. Biz 21-ci əsrdə biz lampa işığı, çıraq işığı yaşayırıq. Uşağın heç bir zaddan dünyadan xəbəri yoxdur ki. Dünyada nələr gedir? Körpə uşaq hamısı. Yəni dünya dağılsa, ölkə dağılsa xəbəri olur. Heç nədə xəbərimiz yoxdur. Heç. Cənab İlham Əliyevdən biz imdad istəyirik, kömək istəyirik, mərhəmət istəyirik. Bizi bu qaranlıq dünyadan qurtarsınlar. Qara bizə də işıq versinlər, bizə deyək ki, Azərbaycanda yaşayırıq, azərbaycanlıyıq. Amma Marda gedir rayonu burada baxırıq, çırağa bürünür. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.